Salam, hörmətli tamaşaçılar. Bu günləri Reaksiya TV-nin efirində yeni layihəyə başlayırıq və bu layihənin uğur qazanması həm də sizdən asılı olacaq. Mən düşünürəm ki, siz bu layihənin nədən ibarət olduğu ilə maraqlanacaqsınız. Bugündən etibarən siz dəfələrlə politoloq kimi çıxış edən mütəxəssisləri yenə efirdə görəcəksiniz. Amma bu mütəxəssislərdən, politoloqlardan biri eyni zamanda aparıcı kimi fəaliyyət göstərəcək. Yəni iki politoloq və tanınmış politoloqlardan biri öz tərəf müqabili ilə birlikdə aparıcı kimi çıxış eləyəcək və bu da verilişlərin daha da maraqlı olmasına istiqamətlənir. Yəni məqsədimiz sizi beynəlxalq aləmdə baş verən hadisələrdən vaxtında və səviyyəli şəkildə xəbərdar etməkdir. Və təbii ki, bu günləri yenə də iki politoloq sizin qarşınızdadır və bunlardan biri, yəni mən aparıcı kimi çıxış edəcəm və mənim qonağım təbii ki, Respublikamızda çox gözəl tanınmış və tanınan və efirlərdə tez-tez gördüyünüz Elxan Şahinoğludur. Elxan Şahinoğlu bu günləri mənim qonağımdır. Amma mən təkcə aparıcı olmayacağım. Eyni zamanda Elxan müəllimlə və digər məsələlərdə politoloq kimi debatlara girəcəm. Yəni bu verilişin də və bu layihənin də əsas məqsədi odur ki, təkcə aparıcı yox, həm də aparıcı politoloq kimi çıxış edək. Təbii ki, bugünkü mövzumuz yenə yaxın şərqdə baş verən proseslər və onun dünya ictimaiyyətinə, cəmiyyətinə, dövlətinə vurduğu yaralardır, vurduğu zərərlərdir və s. və s. Və yenə də yaxın şərqdən danışacağıq. Yenə də İran, Amerika Birləşmiş Ştatları və İsrail arasında müharibədən danışacağıq. Təbii ki, ilk sualımız, toxunacağımız məsələ Amerika Birləşmiş Ştatları prezidenti Trumpın İrana verdiyi müddətin 10 günə çatdırılmasıdır. Yəni, bildiyiniz kimi, Trump İranın enerji strukturuna endiriləcək zərbənin müddətini əvvəlcə 48 saat, sonra 5 gün, indi isə 10 günə qaldırdı. Və buna səbəb nədir? Trumpı bu cür vaxt tanımağa məcbur edən səbəblər daxili səbəblərdir, xarici səbəblərdir, yaxud da ki, müharibəni uzatmaq istəməməsidir və yaxud da ki, daha ciddi müharibəyə hazırlaşmaqdır. Və mən düşünürəm ki, Elxan müəllim bu barədə giriş verəcək və bu barədə bundan sonra isə digər məsələlərə toxunacaq. Buyurun Elxan müəllim. Birinci Müsam müəllim, sizi salamlayıram. Təşəkkür edirəm dəvətə görə. Sizi görmək həmçinin mənim üçün sevinclidir. Mövzuya gəldikdə mən sizinlə tamamilə razıyam. Müharibəyə təzə başlayanda müxtəlif müddətlər səslənirdi. Əvvəlcə dedilər 4 günə görə bitiriləcək. 4 gün oldu, 10 gün, 10 gün oldu, 2 həftə. İndi 1 aya yaxınlaşır, müharibə davam edir. Ümumiyyətlə Amerikanın yaxın tarixində, 40-50 illik tarixində biz nə görmüşük? Amerika hardasa müharibəyə başlayır, birinci mərhələni həyata keçirməyə çalışır. Amma müharibənin nə zaman bitirəcəyi haqqında təsəvvürü olmur. Bu Vyetnamda da olub 60-cı, 70-ci ildə Amerikanın müharibəsi. Bu İraq müharibəsi də elə idi. 2000-ci illərin əvvəllərində Əfqanistan müharibəsi də elə idi. Müharibələrə başladı. Amma heç nəticələr də şübhəli. Məsələn, Vyetnamda dedilər kommunizmin yayılmasına imkan verməyəcəyik, amma kommunistlər qələbə çaldı, Amerika oranı tərk elədi. Və çox maraqlıdır ki, Müsam müəllim, həmin o kommunist Vyetnam bugün Trumpla əməkdaşlıq edir. Kommunist Vyetnamın rəhbəri Trumpın irəli sürdüyü Sülh Şurasının üzvüdür. Onda sual yaranır. Onda vaxtilə siz Vyetnamda niyə savaşırdınız? Niyə 10 minlərlə hərbçinizi itirmişdiniz? Eyni sözləri Əfqanistan üçün də demək olar. Əfqanistana daxil oldular ki, Talibanı məhv edəcəyik. Bugün Taliban Kabulda hakimiyyətdədir. Amerika biabırcasına oranı da tərk edir. İranla bağlı da, yəni əsas məqsəd nə idi? İran uranı zənginləşdirə bilməsin. Keçən müharibədə də, yay müharibəsində də əsas hədəf bu idi. Amma yaxşı, hədəf bu idiysə, niyə Trump 6 aydan sonra dedi ki, uranını yenidən zənginləşdirə bilər? Deməli, keçən yayda istədiyiniz nəticəni əldə etmədiniz. Uranı zənginləşdirməkdə indi deyək 10 il geri salmışıq. Ballistik raket istehsalından 10 il geri salmışıq. Sizin əsas məqsədlərinizdən biri axı rejimi dəyişmək, çökdürmək və yaxud Venezuelada olduğu kimi sözə baxan etməkdir. Buna hələ nail olmur. Düzdür, İran zəifləyib, düzdür, İran xeyli itki verib, generallarını itirib, ali dini lider öldürülüb, nə bilim, Ali Təhlükəsizlik Şurasının liderini öldürüb. Amma ayaqdadır və belə başa düşülür ki, quru əməliyyatı olmadan
İranda istənilən nəticə Amerika üçün əldə olunmayacaq, İsrail üçün. Amma quru əməliyyat da böyük riskdir. İran kimi böyük, ərazisi böyük olan coğrafiyada quru əməliyyat üçün 500-600 minlik qoşun birliyi lazımdır. Trump məncə buna risk etməz. Çünki Amerikalı hərbçilər döyüşə girsələr xeyli itki verəcəklər. Həm də ki, İraq müharibəsi gözümüzün qabağındadır. Bəli. İraqda Amerika Birləşmiş Ştatları sahəyə nə qədər qoşun çəkdi? Belə siz dediyiniz qiymətdir. 500-600 min qoşun çəkdi. Bəli. Burada bir məsələ də var Əli Musa müəllim. Bəziləri deyir ki, güya Trump belə deyək də çox maliyyə xərcləməz, hərbçilərini ölümə göndərməz. Amma medalın başqa tərəfi də var. Baxın, mən ki o misal çəkirəm Vyetnam, Əfqanistan, İraqda, siz də qeyd etdiniz. Orada 10 minlərlə hərbçisini itirdi. Amma o hərbçilərin itirdiyinə görə o prezidentlərə də impeachment irəli sürülmədi, hakimiyyətdə qaldılar. İndi deyirlər ki, Trump noyabr ayında güya konqres ara seçkiləri də nəzərdə tutacaq. Amma Trump artıq sonuncu prezident müddəti. O məncə nə pul maliyyəni nəzərə alır, nə də çox da Amerikalı hərbçilərin ölümünü. Əgər bilsə ki, Amerikalı hərbçilər quru əməliyyata başlamaqla İran rejimini çökdürəcək, riskə gedər. Amma məsələ burasındadır. Bu suala da hələ özü də cavab tapmayıb ki, quru əməliyyatla məsələni həll edə biləcək ki, bəsicin milyonlarla üzvü var. İslam Keşikçiləri Korpusunun 100 minlərlə üzvü var. 79-cu il İslam inqilabından bu yana bunlar bəsicdir. İslam Keşikçiləri Korpusudur. İqtisadiyyatları, özlərinin iqtisadiyyatları, dövlət içində dövlət yaradır. İndi bəlli olur ki, yəni 79-dan bu yana bütün pulların böyük hissəsi elə bunlara xərclənir. Bax gör nə qədər vururlar Amerika və İsrail. Yenə də raket atır İran. Çünki raketlər də çoxdur. Əvvəl düşünülür ki, cəmi 2-4 min ballistik raket var. Məlum olur ki, xeyr, daha dəfələrlə çoxdur. Bunkerlərin sayı da çoxdur. Yəni 79-dan bəyanan bəsləyiblər bunu. Həm də bir məsələ var. Niyə Xomeyni inqilab edəndən sonra ümumiyyətlə bəsici yaratdı, İslam Keşikçiləri Korpusu yaratdı? Bu gün üçün yaratdılar. Çünki bilirdilər ki, ordu, polis müəyyən təslim ola bilər, ağ bayraq qaldıra bilər. Amma bəsic və İslam Keşikçiləri Korpusu ağ bayraq qaldırmır. Doğrudur, İlham müəllim. Bəs Amerika Birləşmiş Ştatları dilema qarşısındadır. Quru əməliyyatına başlasın, başlamasın. Başlasa, siz dediyiniz kimi ciddi problemlər var. Başlamasa da İran ram ola bilmir, yaxud da ki, Amerika Birləşmiş Ştatlarının tələblərinə, şərtlərinə cavab vermir. Və Amerika Birləşmiş Ştatlarının üçüncü yolu varmı? Yaxud da ki, bu yollardan hansını seçə bilər Amerika Birləşmiş Ştatları? Və nə zaman əmin ola bilər ki, quru əməliyyatlara başlaya bilər və yaxud da başlamalıdır? Yaxud da ki, quru əməliyyatlardan söhbət gedir və mütəxəssislər də bu istiqamətdə iki yerə bölünüblər. Bəziləri iddia edirlər ki, çox ciddi şəkildə iddia edirlər ki, quru əməliyyatları mütləq başlayacaq. Və buna dəlillər də gətirirlər və dəlilləri də qəbul ediləndir. Bəziləri deyirlər ki, yox, Amerika Birləşmiş Ştatları quru əməliyyatlarına başlaya bilməz. Bu Trump hakimiyyətinin sonunu gətirə bilər. Amerika Birləşmiş Ştatları məğlub ola bilər və s. Vyetnam vəziyyətinə düşə bilər və s. və s. Və sizin gördüyünüz üçüncü bir yol varmı Amerika Birləşmiş Ştatları? Yaxud da ki, Amerika Birləşmiş Ştatları ümumiyyətlə nə etməlidir belə vəziyyətdə? Çox önəmli suallar gündəmə gətirdiniz. Birinci sual bundan ibarətdir ki, başlamasa nə olacaq? Başlamasa İran rejimi çökməyəcək. Ayaq bayraq qaldırmayacaq. Onda Amerikanlar soruşacaqlar Trumpa. Yaxşı, bu çökmədisə, zəifləmədisə, sözə baxan olmadısa, müharibəyə niyə başlamışıq? Çünki bu rejim qalsa İranda 5-10 ildən sonra yenə də uranı zənginləşdirəcək. Yenə də ballistik raket istehsal edəcək. Üçüncü yol, bu da çox maraqlı sualdır. Üçüncü yol nədir? Üçüncü yol odur ki, müharibəni qəfil dayandırmaq. Amma bunun üçün Trump istəyir ki, İran tərəfi masada otursun. İran da bu Trump'ın bu hiləsini başa düşür. Masada oturmaq istəmir. Deyir, necə mən səninlə masada oturum ki, 2 dəfə masada otura sən mənə qarşı müharibəyə başladın. Bu bir. İkinci, bu qədər dağıtmısan ölkəni. Yəni, mən səndən necə masada, özüm mən 15 şərt irəli sürmüsən, ağır şərt. Masada otursa, bəli, Trump müharibəni üçüncü yol kimi dayandıra bilər. Deyək ki, mənim dediklərimi güya qəbul etdilər. Halbuki, məsələn, deyir, danışıqlar gedir, amma real danışıqların getdiyinə dair bir sübut yoxdur. İran tərəfi də təkzib edir. Bunu bəlkə də ona görə ortaya atırlar ki, İran daxilində də şübhə toxumu səhvməz. Məsələn, Qalibafın adı çox çəkilir də, İran parlamentində. Bunu qəsdən adını çəkirlər ki, qoy daxildə ondan şübhələnsinlər. Qalibaf nə qədər söyləsə də ki, mən danışıqlarda iştirak etmirəm, ətrafında müəyyən şübhələr yarana bilər. Bəlkə kimlərsə göndərirsən, Trump'ın adımları ilə danışır. Bu da psixoloji təzyiq elementdir. Amma üçüncü yola gəldikdə, məncə necə ki, müharibəni başlayıb, elə də qəfil dayandırmaq. Məsəl üçün, bu ayın sonunda Trump'ın Çinə səfəri planlaşdırılmışdı. Martın əvvəli, aprelin sonu. Təxirə saldı. Niyə? Çünki o düşünürdü ki, martın sonunda gedəcəm, qalib kimi gedəcəm Çinə. İran məsələsini ram edəcəm. Amma qələbə çalamam. Ona görə həmin səfəri təxirə salıb mayın ortalarına, 14-15. Nəyə görə?
Yəqin həmin tarixə qədər İran məsələsini bitirmək istəyir. Amma Çin İran rejiminin məğlubiyyətini istəmir. Çünki Çin başa düşür ki, yavaş-yavaş ona yaxınlaşır. Əsas hədəf də Çindir əslində. Siz də yaxşı bilirsiniz. Venesuela ram edildi. Çin Venesueladan ucuz neft ala bilmir. İndi İran da ram edilsə, Çin oradan da ucuz neft alamayacaq. Çünki 90% İran öz neftini Çinə satırdı. Hörmüz boğazında vəziyyət ağırdır. Ərəb ölkələrindən də Çin heç neft ala bilmir. Ona görə vəziyyət bu qədər qəlizdir. Üçüncü o kimi yenə də fikrə qayıdıram ki, yəqin müharibəni hansısa məqamda dayandırmaq, amma başqa bir sual onda meydana çıxır. Axı bu müharibə iki dövlət tərəfindən aparılır. Amerika və İsrail. Əsas suallardan biri də budur. Amerika dayansa İsrail dayanacaqmı? Bu da çox ciddi sualdır. Mənə elə gəlir ki, İsrail əsas hədəfinə çatmayana qədər dayanmayacaq. İlham müəllim, əsasən bu günləri Kitab informasiya vasitələrində və talk showlarda müzakirə olunan məsələ bugünkü vəziyyətdir. Yəni bu günləri Amerika Birləşmiş Ştatları ilə İran arasında, İsrail ilə İran arasında münasibətlərdə, o cümlədən müharibə çərçivəsində İsrail ilə Amerika Birləşmiş Ştatları arasında münasibətlər müzakirə olunur, amma bu münaqişənin yaxud da qarşıdurmanın, yaxud da ki ziddiyyətin, yəni İranla Amerika Birləşmiş Ştatları, İranla İsrail, İranla Körfəz ərəb ölkələri arasında ziddiyyətlərin əsasında nə dayanır? Nəyə görə bir vaxtlar, mən Şah dövrünü və ondan əvvəlki dövrü nəzərdə tuturam, bir vaxtlar bir yerdə səmimi qonşuluq mobilyalarda 18 ay sonra taksit. birdən-birə dəyişdilər və birdən-birə çox ciddi düşmənə çevirdilər. Və sizə bir sualla müraciət etmək istəyirəm. İranla Körfəz ölkələri arasında düşmənçiliyin bugünkü səviyyəyə çatmasının, yəni bugünkü gərgin səviyyəyə çatmasının kökləri və səbəbləri nədir? Bu haqda bəlkə biraz danışaq, tamaşaçılara aydın olsun. Birincisi, Amerika İranı 79-cu ildə itirdi. Belə deyək də, Birinci Dünya müharibəsindən sonra ki, İngilislər Böyük Britaniya bu Pəhləviləri hakimiyyətə gətirmişdi. Pəhləvi kuklaydı da, indiki Amerikada yaşayan babası. Kuklaydı, hakimiyyətə gətirmişdi. İkinci Dünya müharibəsinə çatanda artıq gördülər ki, Hitler Almaniyasına əməkdaşlıq edir, onu götürdülər, oğlunu təyin etdilər. Oğlu da oldu Amerikan kuklası 79-cu ilə qədər. 79-cu ilə qədər İran, şah rejimi olan İran Amerikanın dediyini edirdi. 79-da İslam inqilabından sonra Amerika İranı itirdi. Və mən Trumpın son çıxışına baxdım, Ağ Evdəki çıxışına. Bir sual edir, bunu bir neçə dəfə deyib. Deyir, yaxşı, bu 47 ildə Amerika prezidentləri niyə İrana qarşı bir tədbir görmədilər? Ona görə mən hesab edirəm ki, Trump İranı ram edə bilsə, Trump adı Amerika tarixinə də qızıl hərflərlə yazıla bilər ki, 79-dan bəri digər Amerika prezidentdən bacarmadığını mən etdim. Əsas hədəflərindən, əgər bunu edə bilsə, bu qələbə onun üçün Rusiya-Ukrayna müharibəsini dayandırmaqdan daha əhəmiyyətli, daha vacib olacaq. Gəlirik Körfəz ölkələrinə. Bəli, mən sizinlə razıyam. Uzun illər Körfəz ölkə, şah rejimi Körfəz əməkdaşlıq edir. Şah rejimi İsraillə də tərəfdaş idi. Hərbi əməkdaşlıq edir. Şah rejiminin kəşfiyyatını İsrail kəşfiyyatı yaratmışdı. Savak, məşhur Savakı İsrail Mossad yaratmışdı. Yəni ona görə bu gün İsrailin çox güclü casus şəbəkəsi var İran. Köhnə əlaqələrdən Mossad istifadə edir. Körfəz ölkələrinə gəldikdə, müharibə başlayanda bizim üçün də məntiqsiz idi ki, İran niyə Körfəz ölkələrinə zərbələr edir? Bəli, birinci izah belə idi ki, Amerikanın hər birində hərbi bazası ora vurur. Amma biz gördük ki, tək hərbi bazalara zərbə endirmir. Neft-qaz resurslarına da zərbə endirir. Hətta Omana zərbə endirdi ki, görüşlər Omanda keçirildi. Oman vasitəsi kimi çıxış, orada zərbələr. Mən düşündüm ki, düzdür, Sepah generalları biraz başdan itirsələr, indi hakimiyyət onların nəzarətində, ali dinli lider yox, ali təhlükəsizlik şurasının sədri yox. Prezidentin səlahiyyəti az. Əsas onlar sağa sola raket atırlar. Amma burada bir məntiq nədə gördüm? Onlar Körfəz ölkələrinə zərbələr endirməklə Körfəz ölkələrinə demək istəyirlər ki, baxın, Amerika sizi qoruya bilmədi. Həqiqətən, həmin o Körfəz ölkələri öz ərazilərində Amerika bazalarını yaradanda düşünürdülər ki, Amerikanlar onu İrandan qoruyacaq. Amma indi qoruya bilmir. Və hətta İran mesaj göndərib ki, quru əməliyyatı başlasa, bir neçə ölkəyə qarşı biz də quru əməliyyatı başlayacaq. Mən düşündüm ki, elə birinci növbədə Birləşmiş Ərəb Əmirliklərini nəzərdə tuturlar, Bəhreyni nəzərdə tuturlar ki, sahillərə yaxındır. Və təsəvvür edin ki, statistik göstəricilərə görə İranın ən çox zərbə endirdiyi ölkə İsrail deyil, Birləşmiş Ərəb Əmirlikləridir. Dubay turizm cənnətidir. Turizm cəhənnəminə dönüb, heç kim yoxdur orada. Və 10 illərlə oranı bərpa etmək ki, insanlar gəlsin, dincəlsin. Yəni, Körfəz ölkələrə zərbələrin bir mənası odur ki, onlara dedilər ki, Amerika sizi qoruya bilməz. Amma bunun bir ucu da İranın özünə dəyə bilər. Niyə? Bu günlərdə Səudiyyə Ərəbistanında bir görüş keçirildi. Azərbaycan Xarici İşlər Naziri Ceyhun Bayramov da dəvətli idi.
Bu ölkələr yığışdılar ki, İran onlara da zərbə endir. Bizə də dron atılıb, Türkiyəyə də raket atılıb, Körfəz yığışdılar, müzakirə etdi ki, biz neyniyək? Bax, biz müharibənin əleyhinəyik. Hərbi bazalardan demişdik ki, Amerika istifa, amma bizə zərbələr enir. Düşünüldü ki, biz nə zamansa cavab verməli. Amma Körfəz ölkələri risk etmirlər. Ümumiyyətlə belə baxanda açıq danışaq, Əl-Müsəlman, Körfəz ölkələrlə güclü ordular yox. Bu ölkələrin çoxu 1-ci Dünya müharibəsindən sonra yaranıb, Osmanlının yıxılması ilə. Yəni düzdür, nefti, qazı var, pulları var, amma orduları yoxdur, zəifdir. İranın ordusu onların tamamının ordusundan daha güclüdür. Məsələn, Livanı götürün. İranın 82-ci ildə yaratdığı Hezbollah Livan ordusundan dəfələrlə güclüdür. Yəni İran bunu göstərdi ki, mən sizin hamınızdan güclüyəm. Ona görə Amerika Körfəz ölkələrini müdafiə edəmir. Və mən hesab edirəm ki, həqiqətən Amerika quru əməliyyatına başlasa, separ risk alıb, əgər qarşısı alınmasa, Birləşmiş Ərəb Əmirlikləri Bəhreynə müdaxilə edə bilər. Çünki İranın bugünkü strategiyasına, daha doğrusu sepah generalları alovu ətrafa yaymaq. Bunu Türkiyənin Xarici İşlər Naziri Hakan Fidan da dedi. Özü cəhənnəmə gedir, ətrafındakiləri da cəhənnəmə aparır. Məsələ demək üçün maraqlıdır ki, və bu günləri siz çox doğru olaraq qeyd etdiniz ki, Amerika Birləşmiş Ştatları həqiqətən Körfəz ölkələrini lazım olan səviyyədə müdafiə edə bilmədilər. Yəni 79-cu ildən bəri Körfəz ölkələri Amerika Birləşmiş Ştatlarının təhlükəsizlik çətiri altında idi və bu vaxta qədər sınaq olmamışdı, təcrübə olmamışdı və həqiqətən də düşünürdülər ki, Amerika Birləşmiş Ştatları onların təhlükəsizliyinə ciddi zəmanət verir. Amma müharibə başlayanda, yəni Körfəzdə İranla müharibə başlayanda məlum oldu ki, Amerika Birləşmiş Ştatlarının düşündürən əsas məsələ İsrailin təhlükəsini təmin etməkdir və orada yerləşən də deyil, oraya son zamanlar gətirdiyi qoşunlarını müdafiə etməkdir. Və bu Körfəz ölkələrini öz gələcəkləri barədə, yəni müharibədən sonraki dövr haqqında düşünməyə məcbur etməyəcəkmi? Yəni Körfəz ölkələri müharibədən sonra, müharibə təbii ki bitəcək, bu gün deyilsə sabahları bitəcək. Bundan sonra öz gələcək talelərini, gələcək təhlükəsizliklərini təmin etmək üçün yeni yollar axtarmayacaqlarmı? Bu birinci sualımda, amma o bir sualı bilməm, verim ya sonra verirəm o bir sualı da. Və Amerika Birləşmiş Ştatlarının bu günləri İranla ciddi şəkildə danışıqlar masası arxasında oturmasının səbəbi elə bəlkə də elə bu Körfəz ölkələrinin təzyiqi də Amerika Birləşmiş Ştatlarının ki, bu müharibəni bitirin və qutaraq. Ya bir tərəfli, ya digər tərəfli bitirin və bizim təhlükəsizliyimiz təmin olsun. Buyurun İlham müəllim. Bu müharibə həm də bizə nəyə sübut etdi? Bu müharibə bizə onu da sübut etdi ki, bu haqqında çox danışılan hava müdafiə sistemləri düşünüldüyü qədər də təhlükəsiz təminatı vermir. Ən çox haqqında nə danışır? Dəmir qüvvə, İsrail çox güclüdür. Amma İranın raketləri onu yara bilir. Düzdür, 90%-ni neytrallaşdırır İsrail havada digər, amma 10%-i keçir, gedir binalara da. Eləcə də Körfəz ölkələrində hava müdafiə sistemləri, Amerikanın onlara verdiyi neft və qaz resurslarını müdafiə edə bilmədi. İran onları da yardı. Bu birinci bir nəticə oldu, müharibənin nəticəsi beynəlxalq aləm üçün ki, tam təminatlı hava müdafiə sistemi yoxdur. İranın özü də bu saat aş üzərinə dönüb hava sahəsi. İsrail və Amerika tərəfləri orada özlərini rahat hiss edirlər. Körfəz ölkələrin siyasətinə gəldikdə. Bəli, onlar indi ciddi düşünəcəklər. Müharibə bitəndən sonra da. Amerika onları qoruya bilmir, onlar da İranla yaxınlar. Ona görə bəzilər Amerikadan bu saat tələbləri odur ki, əgər İrana qarşı müharibəyə başlamısansa sona qədər get. Yəni rejimi dəyiş. Çünki başa düşürlər ki, rejim dəyişməsə daha təhlükəli olacaq onlar üçün. Baxın, dediyim kimi, İranda hakimiyyətdə xaosdur. Generallar idarə edir. Generallar daha təhlükəlidir. Ali dini liderdən qonşu ölkələr üçün daha təhlükəlidir. Məsələn, biz prezidentlə dil tapa bilirik Pezeşkan, Azərbaycan olaraq. Amma sepah generallarla dil tapa bilirik. Yenə də Azərbaycana qarşı təxribatçı hərəkətlərini davam edir. Kanalları bizim əleyhimizə təbliğat apar. Eləcə də bu sözlər Körfəz ölkələrinə aid. Ona görə Körfəz ölkələri müharibədə sanki birbaşa iştirak etməsələr də, Amerikadan gizli istəkləri var ki, başlamısansa sona qədər qutar, rejimi dəyiş. Amma bu eyni zamanda müharibənin uzanmasına və eyni zamanda Körfəz ölkələrinin İranın hücumlarına daha çox təsir qalmasına məcbur etməyəcəkmi? Danışıqlar başlasa, müharibə dayanar, Amerika Birləşmiş Ştatları və İsrailin İrana hücumları, raket zərbələri dayandırırlar. O cümlədən eyni zamanda İranın da həm İsrailə, həm də ki Körfəz ölkələrinin hücumları dayandırırlar. Yəni
Körfəz ölkələri Amerika Birləşmiş Ştatlarla müharibəni davam etdirməyə və rejimi dəyişdirməyə çağırmaqda eyni zamanda düşünmürlər ki, bu onların daha çox atəşə məruz qalmalarına səbəb olacaq. Əl-Müsəmməm, məsələ burasındadır ki, keçən ilin yayında müharibəyə başlamaqla Amerika və İsrail Pandora qutusunu açdılar. 79-dan bu yana İrandakı radikallar Amerikaya ölüm, İsrailə ölüm şüarını səsləndirir və düşünürdülər ki, bunun heç vaxt cavabı olmayacaq. Amma bir gün gəldi, İsrail Amerikada müəyyən riskləri göz önünə alaraq müharibəyə başladı. Üstündən 6 ay keçdi yenidən müharibə. Heç kim təminat verə bilməz ki, müharibə bu gün dayansa yenidən Amerika zərbə endirməyəcək. Məsəl üçün, rejim çökməsə İranda bir müddət keçəcək, İsrail Amerika deyəcək ki, bunlar deyəsən yenidən, hətta əllərində fakt olmasa, uranı zənginləşdirməyə başlayıblar və yenidən zərbə vuracaqlar. Amma yeni Trump tapacaqlarmı? Trump kimi yeni bir şey gələcəkmi ki, İsrailin təzyiqlərini Vallahi Trump düz növbəti prezident seçkilərinə qatılmasa da, amma Vance və Rubio kimisi prezident olsa, məncə onlar da Trumpın yolu ilə gedəcək. Əlbəttə, Kaliforniyanın qubernatoru bundan bu saat əsas rəqibidir. O olsa prezident, müharibə dayanar, heç kimdən müharibə etməz. Amma respublikaçı olsa, Rubio və ya Vance ikisindən biri, onlar Trumpın yolu ilə gedəcək. Körfəz ölkələri çox ağır vəziyyətdir, həqiqətən. Müharibənin davam etməsi də onlar üçün mürəkkəb vəziyyət yaradır. Amma müharibənin dayandırılması onlara xoşbəxt həyat vəd etməyəcək. Bu rejim onlara zərbə indirib, İrandakı rejim və yenidən təkrarına bilir. Misal üçün, götürək Dubayı. Dubayda nəyə vurdu İran? Orada hər bir mərkəz var. Məlum oldu ki, bu Dubayda uzun hündür mərtəbəlik binalar tikmişdilər ki, turistləri cəlb. Məlum oldu ki, bu ölkə üçün əslində böyük təhlükə də vəd edir. Çünki birinci ki, raketlər, dronlar gedir ona dəyir. Bu saat Dubayda heç bir turist qalmır və turizm kimi şəhərin, ölkənin bərpası çox çətin olacaq. Doğru. Elxan müəllim, ikinci sualımıza keçək və məni maraqlandıran əsas suallardan da biri idi. Biz Körfəz ölkələrinin və siz toxundunuz Körfəz ölkələrinin İranla münasibətlərinin bu cür gərgin olmasının səbəblərinə və indi İsrailə baxaq və bir qədər də tarixə gedək. Yəni ki, İsraillə İranın arasında bu gərginliyin, bu düşmənçiliyin səbəbi 48-ci illərə təsadüf edir və İsrail dövlətinin yaranmasına təsadüf edirsə də, amma o vaxtdan 79-cu ilə qədər normal idi münasibətlər və siz də qeyd edildiniz ki, şah dövründə çox ciddi münasibətləri vardı. Amma birdən-birə 79-cu ildən sonra bu düşmənçiliyə çevrildi və bunun düşmənçiliyə çevrilməsinin səbəbi nə idi və nəyə görə İran-İsrail münasibətləri bugünkü gərgin vəziyyətdədir. Qatlı düşmən, bir-birinə qəddar düşmən obrazına, səviyyəsinə gəlib çıxıblar bunlar. Bilirsiniz, yəni Xomeyni ideoloji bir cərəyan lideri nümayəndəsi idi. O və onun kimi İranda düşünənlər 50-ci, 60-cı illərdə hesab edirdi ki, İran ona görə uçuruma yuvarlanır ki, şah rejimi Amerika və İsrail əməkdaşlıq edirdi. Burada həqiqət payı ondan ibarətdir ki, şah rejimi özü də qəddar edir. Biz Azərbaycanlıların İranda nə qədər əziyyət verdi. 40-cı illərdə biz orada bizim dövlətimiz var idi. Solçu olsa da, çünki Sovetlərin qoşunları oradaydı. Sovet qoşunları çıxan kimi orada şah rejimi qətliam törətdi. Amerika dəstəkləyirdi, İsrail dəstəkləyirdi və İsrail kəşfiyyatını yaratdığı İran kəşfiyyatı insanlara zülm edirdi. Ona görə bu dini ideologiyanın tərəfdarları əsas düşmən kimi Amerika və İsraili adlandırır və hakimiyyət dəyişən kimi nə etdilər? Amerika səfirliyinə hücum etdilər, diplomatları girov götürdülər. Məsələn, Carter ki, prezident idi Amerikanın o dövrdə, çalışdı, girovları azad edə bilmədi. İran mollaları çox hiyləgər bir addım atdı. Carter prezident dönəmində ikinci prezident dönəminə keçmək istədi, seçki yaxınlaşırdı, buraxmadı. Carter'ın reytingi aşağı düşdü. Ronald Reagan prezident seçildi 80-ci ildə. Ondan sonra buraxdılar girovlar. Yəni çox hiyləgər bir gediş etdi. Hətta o zaman belə bir hadisə də baş vermişdi. Ronald Reagan Xomeyniyə Bibliya göndərmişdik. Ümid edərək Xomeyni də ona Quranı göndərəcək, amma Xomeyni ona heç nə göndərməmiş. Yəni İsrail-Amerika əlaqələri itdi, batdı və ondan sonra Amerikaya ölüm, İsrailə ölüm şüarları səslənməyə başladı və 47 il Amerika və İsrail bu şüarları biraz belə deyək də məcbur qalıb dözümlə yanaşdı. Amma hardasa biz bilməliydik ki, ehtimal etməliydik, bunun hardasa bir sonu olacaq. Üstə gəldi 2000-ci illərdən başlayaraq bu rejim, İrandakı rejim yenidən uranı zənginləşdirməyə başladı. Baxın, öldürülməmişdən qabaq Xomeyni bir neçə dəfə demişdik, Xomeneyi bir neçə dəfə demişdik ki, İran atom silahına malik olmaz çünki bu İslama ziddir. Buna heç kim inanmırdı. Birincisi ona görə ki, Pakistan özü də İslam
Respublikasında, amma nüvə silahı var. Obyektiv səbəblərə görə, çünki rəqibi Hindistan da var. Və İranda məntiq məncə ondan ibarətdir ki, mənim düşmənim olan İsrailin etiraf etməsə də nüvə silahı varsa, hamı bilir ki, nüvə silahı var, heç zamanda etiraf etmir. Mənim də olmalı. Amma problem ondaydı ki, Amerika və İsrail düşünür ki, belə bir dövlətin nüvə silahı olsa, bunu ətrafındakı o şiə qruplara da ötürə bilər və İsraili ata bilər. Bu təhlükə də var. Məsəl üçün, belə baxanda Səudiyyə Ərəbistanı da şəriət qanunlarına idarə olunur da, İran kimi. Amma Səudiyyə Ərəbistanı heç bir ölkə ilə problemi yoxdur. Orada da demokratiya yox, seçki filan. İranda yenə də seçki var. Prezident seçilir, səlahiyyətləri aşağı. Amma Səudiyyə Ərəbistanı heç seçki də yoxdur. Amma Səudiyyə Ərəbistanı heç bir dövlətlə problem yaşamır. Ətraf ölkələrdə şiə, belə dedik, silahlı qruplar formalaşır. Amma İran bütün bunları etdi. Ona görə İranı dayandırmaq lazımdır. Ən əsası isə Amerika Birləşmiş Ştatlarının dediyi nəzarət altında hərəkət edir və onun siyasətinə dəstək verir regionda və dünyada. Bəli, yəni Səudiyyə Ərəbistanı bəli, böyük güclərlə hesablaşırdı. Məsəl üçün Sovetlər ki 79-cu ildə Əfqanistana hərbi müdaxilə etdi. Oradakı mücahidlərə silahı əsas iki dövlət verirdi. Amerika və Səudiyyə Ərəbistanı. Məsələn o Usama bin Laden keçmiş Səudiyyə Ərəbistanı vətəndaşı idi. O da silahlı qrup, özü varlı adam idi, atası da çox şirkətdə. Silahlı qrup yaradıb, gəlib Əfqanistanda döyüşür, sonra terrorçu qruplaşma yaratdı. Amma yenə də Səudiyyə Ərəbistanı SSR ilə münaqişəyə girməmiş. Yəni Səudiyyə Ərəbistanı krallığı riskləri hesablamağı bacarır. Amma İrandakı bu molla mühafizəkar rejimlər risklərlə hesablaşmadı. Məsəl üçün 80-ci illərdə həmin o Qalibafın müəyyən faktor təlimatı ilə Argentinada, uzaq Argentinada sinaqoqu partlatdılar. İrana bağlı kəşfiyyat üsulu. Yüzlərlə yəhudi öldü. Bunu İsrail bağışlayardımı? Yəni illər keçdi, amma bu hər şey yadda qalırdı. Və yaxud Hezbollahı götürün, 82-ci ildə yaratdı da İranın. Yaratdı və Hezbollah başladı İsrailə raket, nəsə atmağa. Və baxın, İsraili bəli, tənqid etmək düzgündür. Qəzzada qətliam törədilib. İndi Livanın cənubunda çox ağır vəziyyət, 1 milyon qaçqın. Amma niyə bunlar baş verdi? Məsələn, Fələstinlə bağlı 3 il qabaq oktyabr ayında Həmas hücum elədi İsrail ərazisinə və Hezbollahın özü də İrana müharibə başlayan kimi İsrailə raket atdı. Yəni Hezbollah öz ölkəsini düşünmədi. Düşünmədi ki, İsrail çox ağır zərbələr İranı düşündü. İrandan aldığı təlimatla hərəkət edir. Əsl proksi olduğunu sübut elədi. Bəli, tamamilə haqlısınız. Əsl proksi oldu. Çünki həqiqətən pul İrandan gəlirdi, silah sursat İrandan gəlirdi. Bu qonşu dövlətlərə böyük təhlükə yaradırdı. Ona görə indi İsrail baxın, İsrail 2 cəbhədə savaşır. Hətta 3 cəbhədə deyək. 3 cəbhədə savaşır. Suriyaya da zərbələr endirdi. Yəmən də nəzərə alsa, əgər başlasa Yəməndə 4 cəbhədə olacaq. Yəni kiçik bir dövlət amma bir neçə istiqamətdə savaş aparır. Amma indi İsraildə də ciddi problemlər yaranır. Çünki İranın raketləri İsrailin müxtəlif şəhərlərinə gəlib çata bilir. Yəni o haqqında çox danışılan dəmir qübbə İsraili heç də qoruya bilmir. Və Elxan, mənim başqa bir məsələyə toxunacağam. Bildiyimiz kimi Amerika Birləşmiş Ştatları və İsrail müharibəyə birlikdə başladılar. Yəni ilk gündən İrana qarşı birlikdə mübarizə apardılar və raket atəşlərini və digər atəşləri birlikdə həyata keçirdilər. Eyni zamanda bunların adı təyyarə uçuşları və s. birlikdə səsləndirilirdi. Amma çox qəribədir ki, son dövrlərdə xüsusilə Amerika Birləşmiş Ştatları prezidentinin hökumətinin iclasını keçirəndə və 2 saata yaxın bir iclas apardı, danışıq apardı və hər şeydən danışdı. O cümlədən müharibəyə, yəni o iclasın demək olar ki, 1 saatı müharibə, İranla müharibəyə həsr olundu. Amma burada İsrailin adı sadəcə təsadüfən çəkildi. Axı bunlar ikisi müharibəni apardılar və bütün hücumlarda İsrailə istinad etməlidir, ya İsrailin Amerika Birləşmiş Ştatları ilə birlikdə olması haqqında müəyyən bəyanatlar verməlidir. Amma biz bunu eşitmədik. Bu nə deməkdir? Son dövrlər Amerika Birləşmiş Ştatları ilə İsrail arasında hər hansı bir qarşıdurma, yaxud da ki, taktik gedişlərdə fikir ayrılığı mövcuddur, yaxud da ki, bunu necə əsaslandıra bilərik biz? Məncə bu Trump bilirsiniz niyə bu mövzuya toxunmur? Trump o suallara əsəbləşir ki, ona deyəndə ki, İsrail sizi məcbur etdi. O da necə məcbur etdi? Mən özüm liderəm, mən qərar verdim. Ona görə də müzakirələrdə heç İsrailin adını çəkmir. Sanki tək Amerika sanki müharibə var. Amma əsas zərbələri İrana İsrail vurur və o generalların çoxunun öldürülməsində İsrail avia zərbələrinin rolu olub.
Amma İsrail kənarda tutur ki, necə İsrailin adını çəksə belə çıxacaq ki, onda müharibəni kimlərsə paylaşır. Bu paylaşmaq istəmir. Qələbə də olanda baxarsınız, İsrailin adını o zaman da çəkməyəcək. Deyəcək qələbəni tutar, rejim çöksə, nəsə olsa İranda. Deyəcək bunu mən etdim, biz etdik, mənim qərarımla. Həqiqətən son Təhlükəsizlik Şurasının iclasında Amerikada Vaşinqton biri də nə Trump, nə Vance, nə da ki Rubio, nə Uitkov, heç bir İsrailin adını çəkmir. Sanki iki dövlət arasında müharibə gedir. Halbuki İsrail illərdir deyirdi ki, İrana qarşı müharibəyə başlamaq. Heç bir 40 ildir mən bunu gözləyirəm. Obamaya deyirdilər, Bush'a deyirdilər, Clintona daha əvvəllərdir. Heç bir risk eləmirdi. Amma Trump'ı inandıra bildilər. İndi isə Trump İsrail adını çəkir. Fikir ayrılığına gəldikdə, fikir ayrılığı, üzdə olan fikir ayrılığı məncə nədə oldu? Məsələn, İsrail İranın elektrik, enerji mərkəzlərinə də zərbələr vurmaq istədi. Trump biraz bunun əleyhinə oldu. Bəlkə də vurdu Pars qaz yatağına zərbə. Trump bunun niyə əleyhinə oldu? Trump rejimi dəyişmək istəyir. Amma Trump istəyir ki, məsələn Venezuela'dakı belə bir qüvvə gəlsin, ölkəni idarə etsin. Əgər elektrik mərkəzləri vurulacaqsa, neft-qaz mərkəzləri vurulacaqsa, 90 milyonluq əhalisi olan İran belə idarə olunmaz hala gələcək. Amerikanlar məncə bunu istəmir. Amma İsrail bunu istəyə bilər. Bir məsələdə də məncə fərqli bir yanaşma var. Amerika İranın ərazi bütövlüyünün qalmasını istəyir. İsrail məncə istəmir. İsrail İranın parçalanmasını istəyir. Və parçalanması və xaos yaranmasını İraqdakı kimi, Suriyadakı kimi, Yəməndəki kimi. Parçalanma da Suriyanın gününə düşməsi deməkdir. Xaosun yaranması deməkdir. İllər uzunu vətəndaş müharibəsi. Elə baş silahlı kürdlər var, silahlı bəsicilər, ərəblər. Aləm qarışacaq bilmir. Çünki əhali tərkibi çox müxtəlifdir. Suriyadakı olduğu kimi Azərbaycanlılar, yəni bəs arada kürdlərin prosesə qatılması istiqamətində müəyyən addımlar atıldı, yaxud müəyyən səsləndirildi. Amma sonradan geri çəkildi. Bəs müəyyən bəyanatlar verilir ki, bu da elə İsrailin təşəbbüsü idi və Amerika Birləşmiş Ştatları İsrailin təşəbbüsünün əleyhinə keçdi. Ona görə İsrailin bu addımı da uğur qazanmadı. Belə idimi həqiqətən? Kürdlərə rol vermək istəyirdi mi İsrail? İsrailin uzun illərdir həmin o silahlı və terrorçu kütlərin əlaqəsi var. Məsəl üçün mən gənc olanda jurnalist kimi 80-ci illərin sonu 90-cı illərdə Türkiyəyə gedəndə orada eşidirdim ki, deyirdilər ki, İsraillə PKK arasında əlaqə var. Mənə biraz qəribə gəlir ki, İsraillə siz tərəfdaşlıq dedi, yox PKK-ya dəstək. Sonra həqiqətən müəyyən sübutlar da ortaya qoyuldu. Hər zaman İsrail uzun 10 illiklərdir, müxtəlif kürdlərin silahlı qruplarının olsun, PKK olsun, İraqın şimalındakı kürdlər istifadə etməyə çalışıb ki, İraq, Türkiyə və İranda problemlər olsun. Və Amerikanın da müəyyən əlaqə, Amerikanların da PKK ilə gizli əlaqələri var idi. Bu da Türkiyəni hər zaman narahat edirdi ki, sən mənim tərəfdaşımsan, sən mənim düşmənimlə niyə əlaqə qurursan? Onlar biz terror törədir, Türkiyəni zəiflətməyə çalışır. Aydın bir Amerikadan izah yox idi. İsrail amma indiki halda isə İsrail bəli kürdlərdən istifadə etmək istədi. Amma kürdlər də bu məsələdə bir hiyləgər yanaşdılar. Bir ara Trump hətta zəng elədi, bir neçə kürd qruplaşmasını telefonla danışıb və belə bir görüntü yarandı ki, deyəsən kürdlər ortamı qarışdırmaz İran. Amma kürdlər nə qədər çoxlu silahlı qrupları olsa da Sepahla bacara bilməyəcəklər. Bunu kürd radikallar başa düşdülər və bildilər ki, Amerika İsrailin əlində böyük alətə çevrilə bilərlər. Bəlkə İranın onlara hücumu öz rolunu oynadı. Axı o da İraqa qabaqlayıcı addımlar da İranda atıb bir başımızı çıxarsa hamımızı məhv eləyərəm. Ona görə kürdlər gözləmə mövqeyinə indi keçiblər. Gözləmə, amma görsələr ki, rejim zəifləyir, seyirci mövqeyi tək kürdlər deyil. Orada yaşayan ərəblər, bəlucilər zaten çox silahlıdır. Hərəkətə keçəcəklər. İsrail ona görə xaos istəyir İranda. Ki, Sepah o qədər zəifləsin ki, oradakı olan silahlı qruplar İran içində problem yaratsın. Suriyada, məsələn, 20 il qabaq Suriya normal bir ölkə idi. Bəşər Əsəd atasından ki, qalmışdı hakimiyyət ona, Hafiz Əsəddən. Ölkə ərazi bütövlüyü var, ticarət var. Bir anda hər şey dəyişdi. Ərəb baharı da ora gəlib çatdı. Ölkə dağıldı. Amerika ora girdi. Türkiyə obyektiv səbəblərə girdi ki, təhlükəsiz zonası yaransın. Rusiya ora girdi. Düzdür, Rusiyanın çoxdan orada da hərbi bazası. İran, Hezbollah, hamı oradaydı. Hətta mənim yadımdadır, Suriyada müharibə gedəndə 12-13 il qabaq. Sizə də yəqin o suallar verirdilər ki, 3-cü dünya müharibəsi başladı. Hətta Roma papasında bir fikir vardı. Mən o zaman da dedim, yox, bu o qədər də şiddətlənməyəcək. İndi Suriyada müəyyən qədər nisbi sakitdir. Amma İran da Suriya kimi qarışa bilər və qarışsa orada müxtəlif dövlətlər daxil olacaq. Hətta indi sakit
dayanan körfəz ölkələri də görəcəksiniz. Xaos olsa İranda müəyyən rola malik olmaq istəyəcəklər. Bəs Türkiyənin mövqeyi nə oldu və Türkiyənin təsiri nə oldu bu məsələdə? Yəni Kürdlərin ortalığa qaldırılması məsələsində Türkiyənin təsiri oldumu? Və məlum olduğu kimi Kürdlərin həm ayrılıqda bir dövlət yaratması, yaxud da ki İranın parçalanmasına istiqamətlənən addımlar atması heç Türkiyənin də ürəyincə deyil və Türkiyə buna qarşı da mübarizə aparır. Bu məsələdə Türkiyənin rolu oldumu? Yəni İran kürdlərinin sakitləşdirilməsi məsələsində. Məncə böyük rol oldu. Yəni Türkiyə də kürdləri xəbərdar etdi ki, əgər siz Amerika və İsrailin oyununa getsəz, başınız çox ağrıyacaq. Çək İran deyir, biz də sizin başınızı əzəcəyik. Çünki PKK ilə o düzdür. Son vaxtlar müəyyən danışıqlar gedir. PKK zəifləyib. Amma tək PKK deyil ki, yəni İraqın şimalında da müxtəlif Kürd silahlı qrup. Onlara da məncə Ankaradan mesaj getdi ki, sakit durun. İndi İsrail-Amerika müharibə aparır, öz işləridir. Biz bunu da, amma birdən siz qəfil ondan alət hücum edərsiniz İrana, çünki İranın parçalanması orada bir Kürd dövlətinin yaranmasını da şərtləndirəcək. Düzdür, biz Azərbaycanlılar arasında da müəyyən fikirlər var İran gələcəyi ilə bağlı. Güney Azərbaycan faktoru var, bunu da etiraf etməliyik. Amma Türkiyənin qorxduğu da odur ki, tək orada Güney Azərbaycan yaranmayacaq. Kürd bölgəsində yaranacaq. Suriyada Kürd dövlətinin yaxud da Kürd avtonomiyasının, Kürd muxtariyyətinin yaranmasının qarşısına Erdoğan yaxud da Türkiyə dövləti orada türklərin təbii ki, türklər ciddi qüvvə təşkil edirlər Suriyada və türklərin də bir muxtariyyət yaranmasını ilə cavab verəcəyini bildirdi. Yəni Kürdlər əgər cəhd eləsələr orada türk dövlətdə yaranacaq. Və İranla münasibətdə Türkiyə belə bir fikrə düşmədi, yaxud da ki, belə bir tezis irəli sürmədi ki, yəni əgər Kürdlər hər hansı bir dövlət, avtonomiya, yaxud da ki, hər hansı bir nəsə yaratmaq istəsələr, Azərbaycanlılar ondan qabağa da gedəcəklər bu məsələni. Bəli, belə bir faktor da var. Suriyanı xatırlatdı. Siz əslində Bəşər Əsəd ki, zəifləmişdi. Əslində Kürdlərin orada artıq dövləti var idi. Əl-Şara gələndən sonra durum dəyişdi. Türkiyə Əl-Şaraya dəstək verdi. Əl-Şara uğurlu hərbi əməliyyatlar keçirdi və Kürdləri sıxışdırdı. Kürdlərlə bir razılaşma da əldə etdi. İndi bu məsələ arxa plana keçib. Artıq Suriyada Kürd dövləti məncə olmayacaq. Bu təhlükəni Türkiyənin qarşısını ala bildi. PKK ilə də məsələləri bitirmək üzrədir. Amma İranda xaos olunca yeni bir təhlükə yarana bilər. Türkiyə bunun da qarşısını almağa çalışır. Güney məsələsinə gəldi də ola bilsin ki, Azərbaycanla Türkiyə arasında bu məsələdə fikir ayrılığı ola bilər. Baxmayaraq ki, biz qardaş dövlətik, strateji müttəfiqik. Biz də İran ərazi bütövlüyünü dəstəkləyirik, müharibə istəmirik. Amma biz İrandan müəyyən pisliklər də gördük. Naxçıvana atılan dronlar, bizə qarşı təbliğat, 2-ci Qarabağ müharibəsində nə qədər təxribat nəticəsi, bir İranın bir silahlı qruplaşması Arazın bu tayına keçib separatçıların mühasirə alınmasında bizə mane olurdular, açıq-aşkar. Və yaxud 2-ci Qarabağ müharibəsində 3-4 təlim keçirdilər bizə qarşı. Biz bunları unutmamışıq. Bu təxribatlar yenə var. Baxmayaraq ki, biz ərazi bütövlüyünü dəstəkləyir, humanitar yardımlar gedir indi Azərbaycana. Rusiya da bizim ərazimizdən göndərir. Bütün bunları, amma müəyyən bizim açıq deyə, bizim içərimizdə belə fikir də var ki, İran əgər xaosa yuvarlanarsa, bir parçalanma ehtimalı artarsa, orada Güney faktoru da mütləq olmalı. Və məncə Kürd faktorundan Türkiyə ehtiyat etsə də, amma əgər İran parçalanması ehtimalı artacaq, Türkiyə bunun qarşısını alamayacaq. Əksinə düşünürəm, Güney faktoru ağır bassa, Türkiyə yeni bir müttəfiq qazanacaq o bölgədə. Kürdlər Güney ilə Türkiyənin arasında qalacaqlar İran ərazisində. Çox da manevr imkanları onların olmayacaq. Amma elə məhz yeni bir türk dövlətinin yaranması qorxusu həm Amerika Birləşmiş Ştatları, həm İsrail, həm dünyanın digər dövlətlərini Kürd dövlətinin yaranmasına qarşı çıxmağa məcbur edəcəklər. Yəni onlar düşünəcəklər ki, Kürd dövlətinin yaranması ilə ki, yeni bir türk dövləti yaranacaq və türklərin sayı və gücü, qüvvəsi artacaq. Onda heç şübhəsiz Kürd dövlətinin yaranması fikrindən vaz keçəcəklər, mən düşünürəm. Və Türkiyə məsələsinə gəldikdə başqa bir sual yarandı mənə. Elə bu sizin söhbətin gedişində bu nədən ibarətdir? Türkiyənin bu Amerika, İsrail və İran müharibəsi çərçivəsində Türkiyənin fəaliyyəti. Bəzən müharibə başlayanda biz Türkiyəni bir kölgədə qalmış bir dövlət kimi görürdük, amma son zamanlar xüsusən ki Türkiyənin Xarici İşlər naziri Hakan Fidanın bu danışıqlar aparması, siyasi fəallıq göstərməsi Türkiyənin yenidən sanki ortalığa irəli çıxmasına səbəb oldu. Və Türkiyə hansı məqsədlər güdür və Türkiyənin rolu nədən ibarətdir? Yəni təbii ki, müharibənin qarşıdurmanın qarşısının alınmasında.
Suriyada Türkiyənin rolu çox mühüm, əhəmiyyətli və vacib idi. Türkiyə böyük rolunu oynadı. Amma çox təəssüf ki, indiki müharibədə Türkiyənin elə böyük rolu yoxdur. Çox təəssüf. Türkiyə çox istəyir ki, müharibə dayansın. Amma Türkiyənin istəyindən asılı olmayaraq müharibə davam edir. Türkiyə indi necə təsir edə bilər? Məsəl üçün, İran 3 dəfə raket atıb Türkiyə ərazisində. Düzdür, bunu boynuna almadı əvvəlcə. Bəhanə gətirdi ki, sizi vurmurduq, nə bilim, Böyük Britaniyanın Kipirdəki bir bazasını vururdu, belə elə. Amma bunları da Türkiyədə unutmayıblar. Düz Ərdoğan son çıxışlarına deyir ki, biz oyunda iştirak etməyəcəyik. Amma məsələn, Türkiyə vasitəsiz ola bilər. Hal-hazırda düzdür, Türkiyənin və Pakistanın adı çox çəkilir ki, əgər danışıqlar başlayacaqsa, bu iki ölkədə keçirilə bilər. Necə ki, Rusiya-Ukrayna danışıqları İstanbulda uzun müddət keçirildi. Amma bunun da elə təminatı yoxdur, çünki danışıq masa yoxdur hələ. Türkiyə prosesə elə çox təəssüf ki, təsir edə bilmir. Təsir edə bilmir. Bəlkə Türkiyə zamanın gözləyir. Bəlkə gözləyir ki, ola bilər. Ola bilər zaman onda deməli zaman yetişməyib. Baxmayaraq ki, Türkiyə fəaldır. Baxmayaraq ki, siz də xatırlatdınız. Türkiyənin xarici İşlər naziri Hakan Fidan həm Amerikalı diplomatlarla rabitəsi var, həm İran xarici İşlər naziri Araqçıyla tez-tez danışır, amma prosesə elə təsir etmir. Və məncə siz demiş, fəallıq ondan ibarət zaman yetişəndə Türkiyə öz rolunu ortaya qoysun. Çox gözəl və mən düşünürəm ki, bilir ki, Amerika Birləşmiş Ştatları və İsrail qarşısında iki yol var. Müharibəni sona qədər çatdırmaq, yaxud da ki, müharibəni indiki şəraitdə saxlamaq. Sona qədər çatdırmaq onun nəzərdə tutulur ki, İranda rejim dəyişikliyi və İranın bugünkü malik olduğu hərbi, siyasi, iqtisadi potensialın sıfıra da olmasa, sıfıra yaxın bir vəziyyətə çatdırılması. Yəni bu iki seçim qarşısında, yaxud da ki, iki perspektiv gözləntinin Türkiyə perspektivindən izah etmənizi xahiş edərdim. Türkiyə hansında daha çox fayda götürərdi? Əslində İranda normal bir rejim olsa, bu Türkiyənin və Azərbaycanın xeyrinə olacaq. Yəni indiki mühafizəkar sistemi yox, Sepah generallarının idarə etdiyi ölkə yox, normal dünyəvi bir müsəlman ölkəsinə çevirsin. Söhbət şah rejimin qayıdışından da getmir, əsla. Yəni Pəhləvilər indikilərdən əslində heç nə ilə fərqlənmirlər. Amma normal bir sistem qurulur. O normal sistemdə nə ola bilər? Baxın. Xalqın seçdiyi prezident var, Pezeşkiyan, səlahiyyəti yoxdur. Amma konstitusiya dəyişinə İran getsə bu və prezidentin funksiyalarını artırsa, bu Türkiyə üçün, Azərbaycan ümumiyyətlə dünya üçün məqbul bir ssenari olar. Ki xalqın seçdiyi bir siyasətçi əsas fiquru olur, o hökuməti formalaşdırır, o qanunları müəyyənləşdirir. O artıq sistemin normallaşması və mən sizə deyim ki, əslində İslam inqilabı baş verəndə mollalar arasında da fikir ixtilafı var idi. Xomeynin ən yaxın adamları deyirdilər ki, konstitusiyanı dəyişmə, vilayət fərq lazımdır. Biz şahı devirdik, verək normal siyasətçilər ölkəni onlar idarə etsin. Biz yuxarıdan baxaq. Amma Xomeyni buna getmədi. Dedi, yox, konstitusiyada biz əsas rol bizdə olmalıdır. Sepah olmalıdır, bəsic olmalıdır. Əgər fərqli yolla getsəydi, İran bu fəlakətlə üzləşməzdi. Ona görə düşünürəm ki, normal bir idarəetmə olsa, indiki kimi yox. Prezidentin rolu artsa, məsələn, Pezeşkiyan öz siyasətinə davam etsə, bu daha məqbul variantdır. Çox gözəl, yaxşı bir mövzuya toxundunuz, Pezeşkiyan məsələsinə toxundunuz və Pezeşkiyanın bu günləri İranın idarə olunmasında, siyasətində rolu məlumdur və bunu biz müzakirə çəkməyəcəyik. Sadəcə məlum olduğu kimi 2 gün bundan öncə Amerika Birləşmiş Ştatlarının, yaxud da ki, İsrailin hədəf siyahısından kimləri çıxartdılar? Qalibafla Əraqçını, Xarici İşlər nazirini çıxartdılar. Və sizin yanaşmanız necədir bu çıxarışa? Yaxud da ki, Pezeşkiyan hədəfdədirmi indi? Çox yerində və aktual verilmiş sualdır. Baxın, faktiki hamını öldürdülər də 90%. Toxunmadıqları həqiqətən 3 fiqur var. Prezident Pezeşkiyan, parlamentin sədri Qalibaf və Xarici İşlər naziri Abbas Araqçı. Bu üçündən ikisi mühafizəkardır, deyəlim. Daha doğrusu Qalibaf daha çox mühafizəkardır. Araqçı da biraz o meyillidir. Çünki prezidentin deyil, ali dinin liderinin təlimatlarını yerinə yetirir. Məsələn, görürsünüz, maraqlıdır ki, Pezeşkiyanın adını nə İsraildə çəkirlər, nə də Amerikada. Trump bir dəfə onun adını çəkmir. Qalibafın adını çox çəkilir. Amerikalı diplomatları. Əslində normalda deməli idilər ki, Pezeşkiyanla biz danışıq istəyirik. Amma Qalibafın adını çəkir. Bu bilsiz nəyə bənzədir mənə? Deməli, Venezuelada Maduron'u oğurlayandan sonra jurnalistlər Trumpa sual verirlər ki, bəs Maduron'u oğurladınız,
Maduro əsas rəqibi müxalifət qadın siyasətçi, özü Nobel sülh mükafatı, onu gətirəcəyi hakimiyyətə. Dedi, yox. Maduro'nun sağ əli Rodriguez xanım hakimiyyətdə qalacaq. Hamı məhdər qaldı ki, axı Maduro'nu orada qoy müxalifətin lideri gəlsin də. Trump niyə getdi buna? Ona başa salmışlar ki, bu rejim sənə işləyəcək. Həqiqətən də bu gün Rodriguez baxmayacaq Maduro'nun sağ əli idi. Trumpun bütün əmrlərini yerinə yetirir. Ona görə İranda da düşünüblər ki, Pezeşkan olmaqdansa qoy mühafizəkar sistemin fiquru olsun Qalibaf. Qalibaf da xanım Rodriguez kimi bizim dediklərimizi edəcək. Amma yanıldılar. O ssenari alınmadı. Çünki Qalibaf riskə getməz. Amma Qalibaf onu da anlayır ki, əgər İsrail onun adını siyahıya yazsa, o da öldürüləcək. Özü İsrail tək siyasi lideri öldürmür. Ailəsi ilə bir yerdə məhv eləyir. Məsələn, ali dini liderin nəvəsi öldü, gəlini öldü, həyat yoldaşı öldü, oğlu da indi bilinmir nə vəziyyətdədir. Yəni bu əslində Qalibafa və Abbas Araqçıya bir mesaj. Hələ ki sizlərə toxunmur o. Amma özünüzü yaxşı aparmasanız, bizlə dialoqa gəlməsəz, siz də ölüm siyasına əlavə edəcəyik. Ona görə Qalibaf və Araqçının vəziyyəti çox ağırdır. Bir tərəfdən onlar danışığa getmək istəmirlər. Çünki danışığa getsələr, Sepah onları devirəcək. Amma o biri tərəfdən ailələrini də düşünürlər məncə. Danışığa da getməz, ölüm siyasi. Təzyiq kimi istifadə Hər iki tərəfdən təzyiq var onlara. Amerikadan da, İsraildən də təzyiq var ki, öldürə bilərik siz. Öldürə bilsələr, öldürəcəklər. Çünki elə adam qalmadı ki, öldürməsin. Amma danışığa gedəndə buradan da Sepah generalları onları öldürəcək. Yəni çıxır, üçüncü yolları qalmayıb onların. Amerika Birləşmiş Ştatlarının prezidenti və ümumiyyətlə bu müharibə başlamazdan əvvəl hesab olunurdu ki, hesab edirdilər ki, həm Amerikada, həm İsraildə də hesab olunurdu ki, ali dini rəhbər aradan götürüldükdən sonra, yaxud da müharibə başlandıqdan sonra başlayan kimi xalq qalxacaq hakimiyyətə qarşı və üsyan edəcək, elə onlar hakimiyyəti devirəcəklər. Bizim bu qədər əziyyət çəkməyimizə ehtiyac yoxdur. Amma dünənki çıxışında Trump nə dedi? Trump dedi ki, İranda danışmaq istəyirlər, amma xalqdan qorxurlar. Qabaq, yəni müharibənin əvvəlində deyirdi ki, xalq qalxacaq, dəyişəcək. Amma indi deyir ki, Amerika Birləşmiş Ştatları ilə danışıqlara getmək istəyəni xalq öldürəcək, dağıdacaq, parçalayacaq. Yəni bu ziddiyyət deyilmi? Əvvəl xalqa istinad edirdi Amerika Birləşmiş Ştatları, yenə də xalqa istinad edir. Amma fərqli mövqelərdən, yaxud da ki, ziddiyyət təşkil edən qarşılı mövqedən. Məgər Trump birinci dəfədə ziddiyyətli fikirlərdir. Səhər Ukrayna prezidentini tərifləyirdi, axşam Putini tərifləyirdi. İran məsələsində də eyni məsələ. Deməli, 79-cu ildəki İslam inqilabı baş verəndən sonra bu rejim necə gücləndi, indiki rejim? Bir il sonra ki, İraqla müharibə oldu, Səddam hücum eləmişdi. Rejimi İraqla müharibə xilas elədi. Çünki rejim hakimiyyətə gələndə hələ çox güclü deyildi. Başqa siyasi qüvvələr. İraqla müharibə iki nəticə imkan verdi ona, rejimə. Bir, rəqiblərini neytrallaşdı, bir də cəmiyyəti ümumi düşmənə qarşı birləşdirdi. 8 il. İranda yaşayan bütün xalqlar indi də düşündülər ki, keçən ilin yayında müharibə başlayanda cəmiyyəti yenə də ümumi düşmənə qarşı birləşdirə biləcək. Amma alınmadı. Bir neçə ay sonra yanvar ayında İran tacirləri etiraz etməyə başladı. Bu dəfə də Amerika və İsrail məncə strateji planı nədir? Müharibəni dayandırandan sonra iqtisadiyyat tamamilə dağılıb, 30 milyon insanı yedizdirmək, içizdirmək, iş yerlərini təmin etməyə lazımdır. Bir müddət keçəcək, indi etiraza çıxmayanlar etiraza çıxacaq. İndi niyə etiraz yoxdur? Çünki müharibə gedir. İndi əsas rejimin tərəfdarları küçələrə çıxır. O da çox deyil. Elə məhz buna görə də İran müharibəni dayandırmaq istəmir. Yəni Amerika Birləşmiş Ştatlarının şərtləri daxilində müharibəni dayandırmaq istəmir. Öz şərtləri daxilində dayandırmaq istəyir ki, sabah müharibə dayanan kimi o sanksiyalar aradan götürülsün və İran əhalinin maddi vəziyyətini yaxşılaşdırmaq üçün addımlar atsın. Çox gözəl izahdır və elə sizdən bunu da gözləyirdim mən. Amma İran-İraq müharibəsi ilə bağlı bir qədər siz çəkdiniz və mən də bir qədər məsələni xatırlamaq istəyirəm ki, İran-İraq müharibəsi ümumiyyətlə Yaxın Şərqin tarixində çox böyük təsirə malik olan bir müharibə idi və sizin də qeyd etdiyiniz kimi məqsəd, həmin vaxt müharibədən məqsəd yeni yaranmış inqilabı içində boğmaq və inkişaf verməmək ki, digər ölkələrdə sirayət etsin. Amma bu İranın güclənməsinə səbəb oldu. Amma bugün yenə də tarixçilər bu məsələdə birtərəfli fikirləşdilər və qeyd edirlər ki, İran-İraq müharibəsində qalib olmadı. Heç kimin qələbəsi ilə başa çatmadı. Amma bu düzgün fikir deyil axı.
Gəlin İrana baxaq və İraqa baxaq. İran-İraq müharibəsi sizin dediyiniz kimi, mən sizin dediyinizə şərh çıxıram və sizin dediyiniz kimi İranın bir İslam dövləti kimi mövcudluğuna şərait yaratdı. İran müharibədən istifadə edərək 500 min hələ bir neçə gecədə müxalif qüvvələrini, onların içində bizim qardaşlarımız da vardı, soydaşlarımız da vardı. 500 mini bir neçə ay içində məhv elədilər, astılar dar ağacından. Bu nəyə görə idi? Bu məhz rejimi, yeni yayınlanan rejimi möhkəmlətmə məqsədi güdürdü. Və müharibədən sonra isə İran necə çıxdı? İran müharibədən sonra mövcud olmuş İslam dövləti kimi hərbi sənayesi olan, sonra nə bilim, daxili sənayesi olan, iqtisadiyyatda olan və s. və s. Və artıq müharibədə yeni beşikdəki bir dövlət kimi başlayan İran, müharibədən sonra isə İran İslam Respublika kimi dünya dövlətlərinə və dünya dövlətləri sırasına qəbul olundu. Amma İraqa fikir verək. İraqa fikir verək. İran nə günə düşdü ondan sonra? İraq ondan sonra 65 milyard dollarlıq müharibə borcunun altından çıxa bilmədi və onun nəticəsində Küveytə hücum elədi. Bildiyimiz kimi 90-cı ildə Küveytə hücum etməsinin əsl səbəbi də müharibə idi. Müharibədən doğan borclar idi. Ona görə ki, şeyxə zəng elədi ki, ya şeyx, sil o 15-20 milyard dollar pulu da borcu məndən. Dedi ki, yox, silməyəcəm. Niyə sildirəm? Və dedi, onda sən bu günlər səhər yeməyini yemişsən, deyir, yemişəm. Günorta yeməyini yeməyəcəksən. Telefonu qoydu yerə və hücuma keçdi və bu da Səddam Hüseynin məhvinə səbəb oldu və bu gün İraq yenə də özünə gəlməyib və mən İraqın bugünkü düşdüyü vəziyyəti məhz İran-İraq müharibəsi ilə əlaqələndirirəm. Bu və ya digər formada, bilavasitə ya vasitə ilə. Yəni hesab edirəm ki, bu günlərdə tarixçilərin qeyd etdiyi kimi, iddia etdiyi kimi İran-İraq müharibəsi heç də qalibsiz və məğlubiyyətsiz ötüşməyib. Burada qalib olan ölkə olub, bu da ki İran idi. Ona görə ki, İran sizin də qeyd etdiyiniz kimi məhz o müharibənin hesabına bu günləri yaşayır. Müharibə olmasaydı, digər vasitələrlə onu boğmağa cəhd edəcəkdilər. Burada sizin sözlərinizə əlavə olaraq Əli Musa müəllim Küveyti yaxşı xatırlatdı. Küveyt misalı bir daha göstərir ki, bu körfəz ölkənin elə orduları yoxdur düzəməli. Bir neçə saat ərzində Küveyti işğal etdi. Düzdür, kiçik dövlət. Amerika yalvardı ki, gəl məni xilas elə. 91-ci ilin yanvarında Amerika Səhrada fırtına əməliyyatına başladı da. Mən hesab edirəm ki, baxın, indi də edamların sayı artıb. Günahsız insanlar İranda bu saat edam olunurlar. Və mən sizə deyim ki, mənim proqnozum belə çox təəssüf ki, bu rejim ayaqda qalsa edamların sayı artacaq. Xəbərdar ediblər artıq əhalini. Kim etiraza qalxsa güllələyəcəyik, keçən dəfə olduğu kimi. Və bunu o vaxt demirdilər, indi bunu açıq deyirlər. Bu çox böyük təhlükələr vəd edir əslində. İlham müəllim, həmişə bizə deyildiyi kimi son sual, biz də indi son sual deməyə məcburuq və bildiyiniz kimi biz İran körfəz ölkələri münasibətlərinin gərginləşməsi haqqında danışdıq və İsraillə İranın da bu günləri bu vəziyyətə çatmasının səbəbləri həm də hər iki dövlətin ambisiyaları deyilmi? Məsələn, İsrailin ambisiyaları, məsələn, öz ölkəsində, öz yaxınlıqda olan ölkələrə təsir etmək, onları nəzarət altında saxlamaq ambisiyaları, o cümlədən də İranın yaxın şərqə təsir etmək və eyni zamanda o körfəz ölkələrini öz təsir dairəsində saxlaması. Yəni bu toqquşmanın nəticəsi deyilmi həm də gərginliyin bu səviyyəyə çatması? Tamamilə haqlısınız. Bizdə bir atalar sözü var. İki qoçun başı bir qazanda qaynamaz. İsrail öz bölgəsinin lideri sayır, hamıya güc nümayişi göstərir. İran da öz bölgə və İranla bu müharibə həqiqətən onu da sübut etdi ki, İran körfəz ölkənin hər birindən və cəmindən də güclüdür ordusuna görə. Çünki Amerika ilə savaşa bilir, İsrail ilə savaşa bilir. Amma iki qoçun başı əvvəlkidəki yenə də bir qazanda qaynaya bilməz və ona görə də burada qalib olmasa da hansısa bir ortaq yol tapmalıdır, birgə yaşayışın. Amma nə qədər ki İranda bu rejim var, İsraili bir dövlət olaraq qəbul etməyəcək. İran da nə vaxta qədər ki bu rejim uranı zənginləşdirməsi düşüncəsi olsa da, İsrail də onu qəbul etməyəcək. Yəni müharibə dayansa belə çox təəssüf ki, yenidən bir müddət sonra yenidən alovlanacaq. Çox sağ olun İlham müəllim və mən indi üzümü təbii ki tamaşaçılara tuturam. Bizim bu layihənin ilk buraxılışı idi, ilk efirə çıxışı idi və mən hesab edirəm ki, bunun uğur qazanmasının, yəni layihəmizin uğur qazanmasının tamaşaçılardan da asılı olan səbəblər var və mən hesab edirəm ki, tamaşaçılar da məhz bu verilişə baxandan sonra layihəmizin uğur qazanmasına və uzun müddətli davam etməsinə cəhd edəcəklər.
və bunun istiqamətində öz əllərindən gələni edəcəklər. Yəni bu nədir? Bu təbii ki, bəyənməkdir, yaymaqdır və s. və s. Yəni bu məsələləri siz hörmətli tamaşaçılar, siz bizdən yaxşı bilirsiniz və bununla sağollaşıram. İnşallah yeni efirlərdə görüşmək ümidi ilə. Sağ olun.